Azərbaycan Rusiya paytaxtında keçiriləcək World Food Moscow beynəlxalq ərzaq sərgisində ilk dəfə ölkə partnyoru statusunda çıxış edəcək. Bu status sərgidə iştirak edən yalnız bir ölkəyə verilir. Bu il təşkilatçılar Azərbaycana üstünlüyü veriblər. Ölkə partnyoru statusunun üstünlüyü ondan ibarətdir ki, sərginin açılış mərasimindəki banerlərində sərginin internet səhifəsində ziyarətçilərə paylanan promo məhsullarda və bəclərdə bu xüsusi qeyd edilir. Bu da Azərbaycanın daha yaxından tanınması üçün çox önəmli hesab edilir. Moskva şəhərində keçirilən bu sərgi MDB ölkələri arasında, ümumiyyətlə bizim bölgədə ən məşhur və ən böyük sərgilərdən biridir. Bilirsiniz ki, Azərbaycan Respublikasının ən böyük ticarət tərəfdaşı Rusiya Federasiyasıdır və o nöqtəyə nəzərdən bizim yerli istehsalçılar, ixracatçılarımız üçün həmin sərgidə vahid ölkə stendi altında iştirakı çox vacibdir. Bu vahid ölkə stendi olaraq ilk bizim çıxışımızdır. Sentyabrın 11-dən 14-nə də keçiriləcək sərgidə Azərbaycanın 30-dan artıq şirkəti vahid ölkə stendində təmsil olunacaq. World Food Moscow sərgisində Azərbaycanın əsasən kənd təsərrüfatı və qida məhsulları, meyvə şirələri, müxtəlif növ şərablar və spirtli içkilər, mineral sular, meyvə tərəvəz, meyvə quruları, konservləşdirilmiş məhsullar, qənnadı məmulatları, o cümlədən dondurma məmulatları ziyarətçilərə təqdim ediləcək. Sərgidə həmçinin Azərbaycanın mədəniyyəti və mətbəxi, turizm, biznes və investisiya imkanları təbliğ olunacaq. 210 kvadrat metrlik vahid ölkə stendimizdə milli adət-ənənələrimizi əks etdirən bizim musiqimiz, muğamımız əks olunacaqdır, bizim rəqslərimiz nümayiş olunacaqdır. Eyni zamanda milli mətbəxtlə bağlı xüsusi bir kiçik bir mətbəx qurulacaqdır və sərgi ziyarətçilərinə bizim milli təmlarımızı dadmağa o fürsəti orada biz yaradacağıq. Çox sevindirici bir haldır ki, bizim ixracatçılar bu sərgilərə, bu cür vahid ölkə stendlərinin iştirakına çox böyük bir önəm verir, çox böyük bir dəstək verir və biz hər tərəfli onlara dəstək veririk ki, bizim qeyri-neft sektoru əməlli nöqtəyi nəzərindən, praktiki nöqtəyi nəzərindən artsın. World Food Moscow beynəlxalq ərzaq sərgisi Azərbaycanın vahid ölkə stendi ilə təmsil olunacağı sayca üçüncü sərgi olacaq. Orxan Bədalov, Feyruz Rəhimov, CBC.